Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycanın Qarabağ bölgəsindəki Ermənistan silahlı qüvvələrinin birləşmələrinə məxsus Tor Zenit raket kompleksi məhv edilib. Qafqaz İnfo xəbər verir ki, Xankəndində qeydə alınan video görüntüləri kaliber yayıb. Xatırladaq ki, Azərbaycan Müdafiə Nazirliyi Qarabağda antiterror tədbirlərinə başlandığını açıqlayıb.